Ata yuxuya getdim. Sərvinaz xala nə vaxt gələr bəs? Anan işin bilmək olmur. Bir də görsən səhərə yaxın gəlir, bir də görsən heç gəlmir. Bəs sən bütün gün evdə nə edirsən, Nigar? Tək darıxmırsan? Darıxıram, niyə darıxmıram? Kitab oxumaqla başımı qatıram, ya da filmlərə baxıram. Demişəm, evdə neçə dəfə ayrı-ayrı təkliflər eləmişəm, amma icazə vermirlər də. Nə təklif? İş barəsində. Dil kursu açmaq istəyirdim, xarici dil kursu. Özümün də marağım var. Amma ana dedi ki, məsuliyyətli işdir, bacarmazsan, çətin olar. Sonra şirniyyat mağazası açmaq istəyirdim. Nə yaxşı? Amma ana dedi ki, ayıbdır, Çınarın qızı tort satacaq. Burada ayıb nə var ki? Bax, o sualı verən yoxdur da. İnarsan, heç özlərindən sorsan, cavabını bilmirlər. Yoxsa darıxırsan? Darıxmaq. Bilmirəm, buna darıxmaq demək olar ya, yox. Amma kişini görmək istəyirəm. Deyirəm, bəlkə zəng eləyim. Zəng eləyib nə deyəcəksək? Deyim ki, səni görmək istəyirəm. Sabah vaxtın varsa görüşək. Görüşər? Görüşməz. Bilmirəm. İncimək, sən onu görmək istəyirsən. Bəs o? Bəlkə qıskandırım. Necə? Deyim ki, bugün Nigarla şəhərə getmişdi. Kimsə bizə davamlı olaraq baxırmış. Hə? Nə xoş kamaldır yüküm. Beş gözəlin aşiqiyəm. Vəsf-i cəmaldır yüküm. Həm dərindir, həm dayazdır, həm acıdır, həm şirin. Həm dürdür, həm göb... Akşin, telefonuna zəng gəlir. Kimdən? Bilmirəm, nömrədir. Bəli. Axşamın xeyir, Akşin. Leyli? Səsimi tanıdığın üçün təşəkkür eləyirəm. Necəsən? Sağ ol, çox sağ ol, yaxşı olasan. Mani olmadım ki. Yox, buyur, eşidirəm səni. Mən getmədim, Akşin, qaldım. Papam gil getdim. Amma mən qaldım, Çınar əmigildəyəm. Lap yaxşı. Nə deyir? Hə, niyə zəni vurmuşdun ki? Nə səs deyirdin? Sabah görüşə bilərik. Niyə? Vaxtın yoxdursa, iş yerin haradadırsa, de ora gəlim. Xeyr ola. Heç, evdə darıxıram. Ona görə dedim ki, görüşək. Darıxırsansa, çıx rayon mərkəzində gez də. Mənim işimdə belə bir maraqlı bir şey yoxdur. Bugün Nigarla çıxmışdıq gəzməyə. Elə bil, kimsə məni izləyirdi. Biraz narahat oldum. Ona görə istədim ki, sənlə görüşüm. Sən mənim xilaskarım sanar. Nə deyir, hə? Saat neçədə görüşək? Neçədə istəyirsən? Yaxşı, mən onda sənə zəng eləyəcəyim. Çox sağ ol. Danışdıq, ha, zəngini gözləyəcəm. Arxayın ol, işlərimi bitirən kimi yığacam. Hələlik. Hələlik. Ağzıma gələni deyəcəkdim, sağ ol. Şükür, axırını yaxşı qutardım. Və sən niyə o qızın sinəsindən geri dəliyirsən? Sən başa düşmüsən ki, Leyli Allahın sana verdiyi bir töhfədir. O cür dədəsi, elə gözəl bir ailənin qızı, özə sahib elə gözəl münasibət göstərir. Sən niyə öz qismətindən üz döndərirsən?
Hı? Nüsrət, sən mənim bir sözlən, sən həqiqətən Maksudu görmüsən, yoxsa sənə qara basmışdı? O haradan yadına düşdəsən? İndi məli ili deyir ki, onun rayon mərkəzində kimsə izləyirmiş. Deməli, Maksud sənə gözüvə görünməyib. O həqiqətən buradadır. Onlar Leyliyin dalıca gəliblər. Hə, gör gənə özümü bir işə sala bilirsən mi? Yenə qorxu damarın tutdu. Əgər Maiskili bura gələndə Maksud xəbər tutursa, deməli, Maksudun burada adamı var. İndi Leyli buradadırsa, deməli, Maksud da buradadır. Axşin. Bir dəqiqə, məni çaşdırma. Mən Leyli ilə bir yerdə olsam, Maksudu axtarmağa ehtiyac olmayacaq. Maksud özü məni tapacaq. Sən Maksudu neynəyirsən? Hayıf çıxmaq istəyirsən? Hə, qoy sanamı cəhənnəm olsun, xata balası bizdən uzaq olsun. Hə, söhbət hayıf çıxmaqdan gedmir. Mən Maksudu tapsam, deməli, onun rayonundakı adamını da tapa bilərəm. Bəlkə onun yolu ilə məni dənizə atan adamı tapdım. Sən yenə çayda balıq sevdası eləyirsən. Bəlkə, bəlkə, bəlkə. Neyniyim, mən? Oturum gözləyim ki, kimsə mənim düşmənimi tapacaq. Nəsə hərəkət eləmək lazımdır da. Mənim ürəyim partlayır. Bir dəqiqə, Diyanı. Birdən sabah Leylini evdən çıxan kimi qapının ağzında uğurlayarlar. O edeyim, evdən çıxmasın. Gördüm, planım işə yaradım. Hə, Akşin? Leyli, sonra yadıma düşdü. Sən axı buraları tanımırsan. Hara desəm, tapmağa çətinlik çəkəcəksən. Evdə ol, heç yana getmə. Gəlib səni evdən özüm götürəcəyim. Baş üstə. Gecən xeyrə qalsın. Sabaha qədər. Necədir? Sən Akşini doğrudan sevirsən. Əlbəttə. Bəs onda necə sevdiyin adama yalan danışa bilirsən? Mən universitetdə oxuduğum vaxtlar Avropada müəllim dəvət eləmişdilər. Motivator idi. O leksiya oxuyanda dedi ki, əgər heç kimə ziyan vermirsən, heç kimə təhlükə yaratmırsan, istəyinizi həyata keçirməkdən ötürü yalan danışmaq olar. Elə yalan var ki, çox doğrunu xilas edir. Baxır, niyə yalan danışırsan? Razı deyilsən? Fikirləşirəm ki, düz deyirsən. Çünki mən də yalan danışmışdım. Amma evdəkilərə, Maliki qorumaqdan ötürü dəfələrlə yalan danışmışam. Nə fərqi var? Əsas nəticə eynidir. Onda bir də yadıva salıram, sabah Akşinlə görüşəndə Maliki soruşmaq yadından çıxmaz. Yaxşı.